Salam hörmətli izləyicilər, video çəkməzdən və kanalımıza keçib abunə olmağı, video bəyənməyi və şeyh etməyi unutmayın. Ev Məhəmmədli qəsəbəsi, Maçıra yola yaxın ərazi yerləşən 2 sotda 8 dar kürsülü 4 otaqlı tam təmirli həyət evi saşa çıxarılıbdır. Bu evin həyətidir, həyətin ərazi 200 maşın daxil olur, evin ətrafına fırlanmaq mümkündür. Həyəti göstərim sizə. Bu evin həyətidir. Qazı su işığı daimidir, kombi xətləri çəkilibdir. İncə daxil olaq evə. Bu evin dəhlizidir. Pol laminatdır, kombi xətləri çəkilibdir. Qoşa daşdır, ətraf yaşayışdır, bu evin mətbəxidir, evin kvadratı 125 kvadratdır, bu evin birinci otağıdır. Bu evin ikinci otağıdır. Bu evin üçüncü otağıdır. Evin sənədi qupçadır. Bu evin sanitar qovşağıdır, isti poldur. Bu evin qonaq otağıdır. Qonaq otağından həyət görmək mümkündür. Yolu asfalt yoldur. Hörmətli izləyicilər, bir dəqiqə qeyd edim. Ev Məhəmmədli qəsəbəsi, Maçıra yola yaxın ərazidə yerləşən 2 sotda 8 dar kürsülü 4 otaqlı tam təmirli həyət evi saşa çıxarılıbdır. Bu evin xarici görünüşüdür, həyətidir. Həyətinə rakı 3 maşın daxil olur, ətraf yaşayışdır, yolu asfalt yoldur, qazı su işığı daimidir, kombi xətləri çəkilibdir, kvadratı 125 kvadratdır, sənədi qupçadır, evin qiyməti 73 min manatdır, real alıcı qiymətdə indirim olunacaq. Evlə bağlı təm məlumat üçün əlaqə nömrəsi qeyd olunubdur, zəng edib maraqla bilərsiniz. Diqqət üçün, çox sağ olun.